Salam, kanal 13-ün efirində mən Lamiya Şerpanovanın təqdimatında günün əsas xəbərlər buraxılışına baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ermənistandan Qarabağ müharibəsi ilə bağlı növbəti açıqlama səsləndirilib. Qondarma Dağlıq Qarabağ Respublikasının dırnaqarası lideri Arayik Artunyan söyləyib ki, əgər döyüş əməliyyatları eyni templə davam etsəydi, bir neçə gün ərzində bütün Dağlıq Qarabağı itirmiş olardılar. Stat, biz geri çəkilməyə bu sənədi imzalamağa məcbur edik. Tarixin bu qərara hansı qiymət verəcəyini bilmirəm, amma bunu zorla etdik. Statın sonu. Ermənistandan söz düşmüşkən, bu ölkənin parlamentində müxalif parlaq Ermənistan fraksiyasının rəhbəri Edmond Marukyan Facebook səhifəsində canlı yayımda ölkəsində anarxiyanın hökm sürdüyünü deyib. Onun sözlərinə görə yaranmış durumdan çıxış yolu anarxiya şəraitində tapıla bilməz. Yalnız parlamentdə istənilən önəmli qərar qəbul edilə bilər. Marukyan həmçinin etirazçıları deputatların parlamentə girməsinə mane olmamağa səsləyib. Bu arada Ermənistan parlamentinin sədri Ararat Mirzayan davam edən etirazlar fonunda İrəvanda ölümcül döyülüb. Bu barədə Ermənistan kütləvi informasiya vasitələri xəbər yayırlar. Etirazçılar Mirzayanın avtomobilini mühasirəyə alıblar və onu maşından bayıra çıxararaq döyüblər. Mirzayanın mühafizəçiləri parlament sədrini qəzəbli kütlənin əlindən ala bilməyib. Onun ünvanına söyüşlər söylüb və təhqir edilib. Rusiyanın Xarici İşlər Nazirliyindən Azərbaycan xalqını önəmli dərəcədə maraqlandıracaq bir mənalı açıqlama səsləndirilib. Baş diplomatiya idarəsinin məlumatına görə Dağlıq Qarabağda təmas xəttində yalnız Rusiya sülh məramlıları yerləşdiriləcək. Nazirliyin rəsmisi Maria Zaxarova Echo Moskva radiostansiyasının efirində bildirib. Stat, diqqətinizi çəkmək istədiyim önəmli məqam sülh məramlı qüvvələr barədədir. Söhbət Rusiya Federasiyasının sülh məramlılarından gedir. Bəyanatın mətni dərc edildikdən sonra heç kimin şübhəsi qalmayacaq. Bir daha, Rusiya Federasiyası prezidentinin sözlərinə diqqət çəkmək istərdim. Söhbət bölgədəki Dağlıq Qarabağda təmas xətti boyunca yerləşən Rusiya sülh məramlılarından gedir, deyə Zaxarova vurğulayıb. Qeyd edək ki, Rusiyanın Müdafiə Nazirliyi Dağlıq Qarabağ münaqişəsi zonasında 1960 hərbi qulluqçu, 90 zirehli hərbi vasitə, 380 ədəd avtomobil və xüsusi texnikadan ibarət sülh məramlı geniş imkanlara sahib olan kontingent yerləşdiriləcək. Son məlumatlara görə Rusiya sülh məramlılarından ibarət 6 ədəd İL-76 təyyarəsi Dağlıq Qarabağa yola düşüb. Rusiyadan göyərtəsində sülh məramlılar olan təyyarələr artıq Qarabağdadır. Yeri gəlmişkən, İlham Əliyevin imzaladığı Qarabağ razılaşması ilə bağlı Rusiya Prezidentinin mətbuat katibi Dmitri Peskov bildirib ki, ABŞ və Fransiya Qarabağla bağlı razılığın əldə olunmasında iştirak etməyib. Amerika Birləşmiş Ştatlarında xalq səs verməsi ilə bağlı mübahisələr hələ də davam edir. Bu ölkənin hazırki prezidenti və bu ilki prezidentliyə namizədi Donald Trump Nevada ştatında səs vermə ilə bağlı şok edici məlumatları paylaşacağını açıqlayıb. Bu barədə Trump özünün şəxsi Twitter hesabında yazıb. Nevada saxta səslərin ocağı olub. Matt Schlapp və Adam Paul Laxalt açıqlananda şoka salacaq məlumatları toplayırlar, deyə Trump bildirib. Azərbaycan Respublikasının Müdafiə Naziri General-Polkovnik Zakir Həsanov Rusiya Federasiyasının Müdafiə Naziri Ordu Generalı Sergey Şoyquya başsağlığı ünvanlayıb. Bununla bağlı Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Başsağlığında deyilir. Rusiya Federasiyası Hərbi Hava Qüvvələrinə məxsus helikopterlərin əvvəllər müşahidə olunmadığı Ermənistan-Azərbaycan dövlət sərhədinin bilavasitə yaxınlığında, sutkanın qaranlıq vaxtı, aşağı hündürlükdə, hava hücumundan müdafiə radarlarının müşahidə zonasından kənar, Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi zonasında aktiv döyüş toqquşmasının davam etdiyi bir vaxtda uçuş həyata keçirən Mi-24 helikopteri ilə baş vermiş faciəvi hadisə məni dərindən kədərləndirdi. Təsadüfi xarakter daşıyan və Rusiya tərəfinə qarşı yönəlməyən bu faciəvi hadisə ilə bağlı Rusiya tərəfinə üzrxahlıq bildiririk. Azərbaycan ordusunun şəxsi heyəti və şəxsən öz adımdan həlak olan ekipaj üzvlərinin ailələrinə, əzizlərinə və yaxınlarına başsağlığı bildirir və xəsarət alanların tezliklə sağalmalarını diləyirəm. Baş vermiş faciədən sizinlə birlikdə kədərlənirik. Ermənistanda koronavirusa yoluxanların ümumi sayı 108.687 nəfərə yüksəlib. Bu barədə ölkənin Səhiyyə Nazirliyinin Xəstəliklərin Profilaktikası və Nəzarət Mərkəzi məlumat yayıb. Bildirilib ki, son sutkada 1221 nəfər virusa yoluxub və daha 29 nəfər virustan ölüb.
Bununla da koronavirustan ölənlərin ümumi sayı 1609 nəfərə çatıb. Virustan sağalanların sayı 66835 nəfər olub. 39831 pasiyent isə müalicə alır. Azərbaycan ordusu daha bir şəhid verib. Qarabağı düşməndən geri almaq uğrunda davam edən vuruşmalarda əslən Göyçay rayonundan doğulan Vasif adlı hərbiçimiz həlak olub. Vasifin anasından başqa bir kimsəsi olmayıb. Şəhidimiz Göyçayda torpağa tapşırılıb. Allahdan şəhidimizə rəhmət, anasına isə səbir və başsağlığı diləyirik. Bax belə bugünlük və bu saatlik bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.